Sumqayıtın 70 illik yubileyi ərəfəsində şəhərdə bir neçə sosial əhəmiyyətli obyektlər tikilir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov Nizami kinoteatrının tikintisi ilə tanış olub. Məlumat verilib ki, Sumqayıtda 1960-cı illərdə tikilmiş və baxımsızlıq ucubatından yararsız vəziyyətə düşmüş Nizami kinoteatrı sökülərək yenidən tikilir. Ərazidə biri içməli, digəri isə yanğın əleyhinə qarşı iki su ambarı və bir nasosxana quraşdırılacaq. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov kinoteatrın layihəsi ilə də tanış olub. Bildirilib ki, ümumi ərazisi 5754 kvadrat metr olan bina 2 mərtəbədən ibarət olacaq, kinoteatrda 3 zal fəaliyyət göstərəcək. Zalların ikisi 79, biri isə 68 nəfərlikdir. Bundan əlavə, fiziki qüsurlu şəxslər üçün də xüsusi oturacaqlar yaradılacaq. Binada müasir standartlara cavab verəcək kafenin yaradılması da nəzərdə tutulub. Sumqayıt şəhərində aparılan tikinti quruculuq işləri çərçivəsində binaların fasadları yenilənir, müasir görkəmə salınır, köhnə pəncərələr yeniləri ilə əvəzlənir. İşlər tək bir mikrorayon və məhəlləni yox, bütün şəhəri əhatə edir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov aparılan işlərlə tanış olmaq üçün 3-cü mikrorayona gəlib. Şəhər rəhbərinə məlumat verilib ki, binanın fasadı rənglənib, xüsusi işləmələr edilib. Zakir Fərəcov lazımi tapşırıq və tövsiyələrini verib. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.